Neftçi qorxaq futbol oynamamalıdır. Qətiyyən bundan razı deyilik. Cinahdakı oyuncular daha sürətli, daha çox hücuma qatqısı olan insanlar olmalıdır. Niyəsə onlarla oynaya bilmirik psixoloji olaraq. Onlar üstün tərəf olur. Bir sual vermək istəyirəm. Komandamızda psixoloq var. Yaxşı ki, Yaponiyada qələn yoxdur və o buradakı olan digər oyunçular kimi bəzi pis vərdişlərdən aralı qalacaq. İstənilən gələn oyuncunu Bakının bütün underground həyatından tanış edə bilərəm. Banişevskinin qəbrini apararam, birinci adam bilsin hara gəlib. Hələ ki, sonuncu çempionluğunu 7 yaşın olanda görürsün. Hal-hazırda çempionluğa doğru gəlir və hər hansı bir oyuncunun motivasiyasını aşağı salmaq istəmərəm. Kameraya baxaraq, klubla planla məni götürməsini istəyirəm. Fəhmin, oyna. Fanzona verilişinin növbəti buraxılışı. Aprelin 3-ü, saat 15:00-da. Neftçi TV-də.